Şirvanda isə tiryakxana aşkarlanıb. Şəhər sakinləri əvvəllər narkotik alverinə görə məhkum olunmuş 56 yaşlı Firuz Şadlinski və onun həyat yoldaşı. 55 yaşlı Gönçəgül Baxşəliyevanın yaşadıkları ünvanda tiryakxana təşkil etməklə narkotik aludəçilərinə, narkotik maddələrin istehlakına şərait yaratdıqları, eləcə də narkotik vasitələrin satışı ilə məşğul olduqları müəyyən edilib. Polis dərhal evə baxış keçirib, oradan patı və şüşə adlanan psixotrop maddə, metamfetamin, heroin və narkotiklərin satışından əldə edilən pullar aşkar edilərək maddi sübut kimi götürülüb. Həmçinin həmin evdən narkotik vasitə qəbul edən iki nəfər də saxlanılıb. Araşdırmalarla onların Şirvan sakini Novruz Məmmədov və Hacıqabıl rayon sakini Namiq Abdullayev olduqları müəyyənləşdirilib. Hər iki şəxs tiryakxanaya narkotik vasitə qəbul etmək üçün gəldiklərini və pul müqabilində ev sahiblərinin onlara şərait yaratdığını bildirib. Mal satırdım həyətimdə, bir müştəri gəlmişdi iki dənə və sonra mal verdim, çıxanlar onu tutdular, sonra evimə daxil oldular, evimdə patı bir də şey, kola var idi. Yoldaşım belə evdə bu işlə məşğul olub, bu iş iki nəfər də bilən gəlmişdi, polisçiləri girdi, gördü, həyətdə götürdü, gəldi. Evdə şişa var idi, piranın var idi, götürdülər onlar da. Özünün stonu üstündə idi Firuzun qabağında.